Herkesi salamlayıram və bir şey göstərmək istəyirəm. Mənim balaca nəvəm var. Xeyirlisindən ona diş ədiyi qoyacam. Bazardan buğda aldırmışam. Bəzən buğdanın şəklinə görə harda qəşəng görünüşlü var onu alırıq. Onun geni ilə oynanılmış buğdalardır. Yerli buğdalar deyil. Amma bu yerli buğdadır güya ki. Elə deyiblər də, yerli məhsula həmişə üstünlük veririk. Bunu da tez biçiblər, taxılı, yetişməyib. Bu yetişmədiyi mən sizə göstərim necədir. Bax, əlimdə var, artlamışam. Qara görsənir ha. Bax, bunlar taxılı göy biçiblər. Bu göy biçilən taxıl, burada göstərim sizə. Bax, görürsünüz. Bax, bu buğdalar tez biçilib, yetişməyən, sümbülləri yetişməyən vaxtı biçiblər, tam yetişməmiş. Fermerlər tələsiblərmi, üstünlük veriblər ki, tez biçilsin, pula geçsinmi, nəmi? Bax, görürsünüz, bunlar, bu buğdalar yetişməyiblər. Bunların keyfiyyəti olmaz. Nə çörəkdə keyfiyyəti olmaz, nə yaxşı unu çıxmaz, nə yaxşı un məmulatından hazırlanan makaronlar mı, nələr mi? Bunlar da dadlı olmaz. Ona görə ki, yetişməyib. Adicə bir meyvə yetişəndə daha dadlı, ləzzətli olur. Onu kal-kal yığanda, nəyəsə istifadə eləyəndə onun dadı da olmur, keyfiyyəti də olmur. Bax, buğda da onun kimi. Bax, bu göy buğdadan çıxan un nə ola bilər? Nə dad verər çörəyin, nə ətri olar, nə dadı olar? Bu insanlar elə bir dövrə gəldik, çıxdıq ki, əsasən qazancı düşünürlər. Heç kim hər şeyin keyfiyyətinə mi, insanların sağlığına mı önəm vermək lazımdır. Belə şey eləməm, məhsula heyfdir. Bundan toxum alıb əkən də olsa, bu yaxşı məhsul verməz. Atladım, qırağa yığdım, göstəririm illah buğdanın içində də. Bax. Bunlar yetişməyən buğdalardır, bax. Bunlar yetişməyən buğdalardır. Bu yaşıllar. Bunlar yetişməyən buğdalardır. Bunun heç vaxt keyfiyyət olmur. Allah bol bərəkətli ruzu nəsib qismət eləsin. İnsanlarımız da hər şeyin keyfiyyətlisinə layiqdir. Keyfiyyətlisini yetişdirsinlər, bir-birinə, xalqa da yaxşı məhsullar versinlər, tələbatını ödəsin. İnsanlar yaxşı məhsulla qidalansın. Körpələr var. Yazıqdır, onlar yazıqdır. Gələcəyimiz var. Çörək yaxşı olsa, hər şey yaxşı olar. Bax, önəmin göstərdim sizə. Amma yetişmiş, tam yetişmiş buğda, bax, budur. Sarı buğda, sarı. Bax, budur. Yetişmiş buğda budur. Amma bu çaldı. Bax, bu yetişmişdi. Bu iki dənə tam yetişmişin yox. Bura görün. Bu yerli dediyim, biz yerli məhsula üstün verdik. Toxumu yerli buğdadır. Amma sümbül yetişməmiş biçilib. Ona görə belədir. Onun keyfiyyəti olmaz məhsulun. Hər kəsin sabah xeyirli uğurlu olsun. Günü aydın olsun. Bu yağmurlu havada hər kəsi Allah qəzadan, bəladan qorusun, biz də içində. Mən balaca Həsənimə hədik qoyurdum. Axşam buğdalarımı artladım. Təmiz içərisindəki yetişməyən buğdaları ayırdım. Təzə, saf buğdaları islatdım. Yuyandan sonra axşamdan isti suyla. Bütün ərzaqlarımı bu lobyadır. İslatdım. Səhər səliqəli şəkildə yudum, qazın, rəhli suyun təmizlədim. Noxudumu da bu qaydada. Sonra balaca xırda qara göz lobya və onun balacasından olur onu. Yaşıl mərcik, onu da yudum, isti suyla islatdım, yudum, qazını aldım. Azacıq da balaca qırmızı mərcik eləyirəm, bunu da ən axır tökürəm. Qəşəngcə bunları növbəli şəkildə ayrı-ayrı qaynadacağım.
Qaynadandan sonra duzunu əlavə eləyəcəm. Sonra soğanı xırda-xırda mən doğrayıram. Yağda qovururam. 1 qaşıq, 2 qaşıq o çoxluğuna baxır ingredientin nədir? Qazanımızın çoxluğuna, azlığına baxır. Un atıram, qovururam azacıq. Sonra bu ingredientlərimi tökürəm içərisinə. Qarğıdalı da qatacam. Qarğıdalı yoxumdur, yayda yadımdan çıxıb tutmamışam. Həmişə dənələyib xaladenlikdə, soyuducuda saxlayırdım. Hazır konservləşdirilmiş qarğıdalı vuracam. Biraz içində 7 dənə dən bitkisindən olmalıdır bu hədik. Ola bilər kimdəsə bu ingredientlərin hamısı olmaya bilər. Əvəzinə məsəl üçün yaşıl mərci yoxdursa azacıq düyü ata bilər. Məsəl üçün belə qırmızı mərci yoxdursa azacıq düyü yuyub ata bilər. Dənli bitki olsun. Amma təmiz yuyulub islanıb qabığı çıxmalıdır. Çox da qaynadıb kaşa halına düşməməlidir. Balaca Həsənimin hədiyi xeyirli uğurlu olsun. Bütün körpələrimizin Allah can sağlığı versin, xeyirli dişlərini çıxarsınlar, əziyyət çəkirlər körpələr. Allah yardımçıları olsun. Uca Rəbbim də halal bol ruzumuzu yetsin, gələn qəzadan, bəladan hər birimizi qorusun. Amin. Axşamdan islatdım. Tezdən durdum, yudum, qoydum, biraz qaynadı. Yumuşalanda onun suyunu tökdüm ayana. Nədən ki, buğdanın belə rəhli suyu çıxır. Bunu çox atmaq lazım deyil ki, rəngi qaralığına görə çox adam qaynadır, təkcə buğdanı götürür. Onda dadı olmur. Biraz qaynadım. Görürük ki, bax, buğdalarımız partlayıb. Partlayana yaxın tökürəm ayna suyu, qaynar suyla yenidən qoyuram, qaynayır. Bu tamam pişiyib, açılacaq buğdamız. Sonra, məsəl üçün, noxudumu elə yuyuram, bir burum qaynadıram, səhər-səhər istadandan sonra. O suyu atıram ayna, qazı-mazı geçsin, sonra qoyuram qaynamağa. İkinci dəfədən su tökürsünüz. Hə, tökürəm, qaynayır. Bu da mərcimdir, yaşıl mərci. Yaşıl mərcini də eyni qaydada elədim. Xodu necə olmalıdır? Bax, çox paravoydur. Biz lobya ilə qırmızı maşda, biz maş deyirik, balaca xırda lobyadır. Bu böyük lobyadır. Bunun suyunu tökməyəcəm. Bunun da suyunu elə eləyirdim. İntihası gəlinim uşaq da bilməyib, mən gəlincən qaynadıb öz suyu ilə qalıb. Onu da belə eləyirəm. Belə rəhli suyu qalmır. Suyunu tökürəm ayına, pişənə yaxın. Yumuşalır, istəyirəm ki, azalıb pişməyinə. Suyunu tökürəm ayına, isti su tökürəm, qaynayır. Pişənə yaxın da duzunu atıram, çəkirəcəm. Qarğıdalı bundan eləyəcəm. Süzüb, yuyub tökürəm. Qovrulur, qızardıram soğanı. Sonra 2 qaşıq dolu, 2 qaşıq un atıram. Qovururam, unu da soğanla. Sonra tökəcəm, məsəl üçün, hədiyim hələ buradan tam pişməyib, onun içərisinə. Bu qaydada onu qovururam. Dənlər yəni ki, dəndən durmasın, həlimli olsun. Bax, ona görə un atıram. Tökdüm bunun içinə, hədiyimin içinə. Bunun içində belə yaxalayıb, sivri samsın, tökəcəm hədiyimin içinə. Bir də mən buradan bəzi şeylər deyirəm, bəlkə də deyərlər, bibi xırdaçıldır. Bu bir qabda bir şey eləyəndə, xanımlar elə yalanlar, biraz 1-2 qaşıq belə-belə eləyib tökürlər, elə heylədə qabı qaytarıb atırlar suyun altına. Amma elə olmaz. Bişirdiyiniz, mən buradan yenə də deyirəm, püf nöqtə deyirəm sizə. Ərzağın, nəyinsə dadı həmən bu qazanın dibindədir. Keçmişdə niyə qazan dibi sıyırırdılar? Çörəynənmi, nəynənmi qazanın dibini istəyirlər ki, qazan dibi dadlı olur. Ona görə ərzağın dadı tamı çökür qazanın dibinə. Elədiyiniz nə olursa olsun, onun dibini qəşəng sıyırır. Bax, burada indi noxudu da qaynatdım duzla. Buğda hələ tam pişməyib. Noxudunda hazır dirilik var idi. Kənarda pişmişəm noxudum. Baxdım bir yerdə qaynasınlar. Sonra lobyalarımı atacağım. Mərcimi atacağım. Bir də qarğıdalını süzəcəm. Onu atacağım axır məqamlarda. İndi belə qoy qaynasın. Soğanın, yağ soğanın dadı çıxsın buğda ilə noxuda. Hədiyim tam hazırdır. Bax, bu qıfamda.
Bu cür suyu bax belə mətli olur. Əgər mən unu niyə qovururam soğanla? Onda qovurmasan buğda, dəm bax belə tək-tək qalır. Onda yaxşı olmur. Belə olanda həllimli olur, qəşəng olur. Bax bu qaydada eləyirəm. Bəlkə məndən də yaxşı eləyənlər var. Hər kəsinki xeyirli uğurlu olsun. Mənim də balamınki içində. Amin.